Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən Astıvı xəbərin saat 16 olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızı da əvvəlcə anonslara nəzər salacaq. Azərbaycanın azad edilmiş torpaqlarında görüləcək işlərlə bağlı yaxın vaxtlarda Koreya Respublikasında təqdimat keçiriləcək. Prezident İlham Əliyev Koreya Respublikasının prezidenti yanında Şimali İqtisadi Əməkdaşlıq Komitəsinin nazir statusunda sədri Çong So Park'ı qəbul etdi. Şəhid ailələri və müharibə əlillərinə daha 50 mənzil verildi. Bugün verilən 50 mənzil isə Ramana ərazisində yerləşir. Təhsil Nazirliyi peşə məktəbləri və kollecilərə daxil ola bilməyən şagirdlərə müraciət etdi. Avstraliyada hərbi dəniz donanmasının atom sualtı qayıqlarla təchiz edilməsi proqramına rəsmi olaraq start verildi. İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev bugün Koreya Respublikasının prezidenti yanında Şimali İqtisadi Əməkdaşlıq Komitəsinin nazir statusunda sədri Çong So Park'ı qəbul edib. Prezident İlham Əliyev ölkələrimiz arasında mütəmadi təmasların olmasından məmnunluğunu ifadə edərək, bunu hər iki tərəfdə əməkdaşlığın dərinləşməsi üçün qarşılıqlı marağın göstəricisi kimi qiymətləndirdi. Dövlətimizin başçısı əminliyini bildirdi ki, ölkələrimiz arasında siyasi əlaqələrin yüksək səviyyədə olması bütün digər sahələrdə də əməkdaşlıq üçün öz müsbət təsirini göstərəcək. İqtisadi əməkdaşlığa toxunan Prezident İlham Əliyev Koreya şirkətlərinin ölkəmizdə müxtəlif sahələrdə uğurla fəaliyyət göstərdiklərini bildirərək, böyük sənaye infrastrukturu layihələrinin icrasında bu şirkətlərin fəaliyyətini qeyd etdi və Bakının müasir memarlıq obrazında Koreya şirkətlərinin də payı olduğunu dedi. Dövlətimizin başçısı yaxın vaxtlarda Azərbaycanın azad edilmiş torpaqlarında görüləcək işlərlə bağlı Koreyada təqdimatın keçiriləcəyini vurğulayaraq bildirdi ki, bunda məqsəd Koreya şirkətlərinin azad edilmiş torpaqlarda işlərə cəlb edilməsindən ibarətdir. Dövlətimizin başçısı işğal dövründə Ermənistanın müntəzəm olaraq şəhər və kəndlərimizi dağıtdıqlarını qeyd etdi. Zəfərdən sonra həmin ərazilərdə geniş miqyaslı quruculuq işlərinin başlandığını dedi. Azərbaycana dost ölkələrin şirkətlərinin bu işlərə dəvət edildiyini bildirdi. Vurğuladı ki, Koreyada bu təqdimatın keçirilməsi də ölkələrimiz arasında dostluq münasibətlərini bir daha təsdiq edir. Prezident İlham Əliyev Çong So Park'ın səfərinin əlaqələrimizin inkişafına töhfə verəcəyinə əminliyini ifadə etdi. Xoş sözlərə görə minnətdarlığını bildirən Koreya Respublikasının prezidenti yanında Şimali İqtisadi Əməkdaşlıq Komitəsinin nazir statusunda sədri Çong So Park rəhbərlik etdiyi komitənin fəaliyyəti barədə məlumat verərək dedi ki, Koreyanın yeni şimal siyasəti 14 ölkəni əhatə edir və bu ölkələr sırasında Azərbaycan ən qərbdə yerləşən ölkədir. Koreya ilə Azərbaycan arasında bir çox oxşar cəhətlərin, o cümlədən geosiyasi mövqe cəhətdən oxşarlıqların olduğunu vurğulayan Çong So Park, Koreyanın qitə və okeanları birləşdirən strateji yerdə, öz növbəsində Azərbaycanın isə müxtəlif beynəlxalq istiqamətləri birləşdirən nəqliyyat mərkəzində yerləşdiyini və Xəzər dənizi ətrafında nəqliyyat mərkəzi olduğunu məmnunluqla bildirdi. Görüşdə Azərbaycanın şərq-qərb, şimal-cənub nəqliyyat dəhlizlərində rolu qeyd olundu. İki tərəfli və çox tərəfli formatlarda, həmçinin iqtisadi zonalar arasında əməkdaşlıq imkanlarına toxunuldu. Müxtəlif sahələrdə, o cümlədən bərpa olunan enerji, nəqliyyat, logistika və turizm sahələrində əlaqələrin perspektivləri ilə bağlı fikir mübadiləsi aparıldı. Noyabr Azərbaycanda ədliyyə işçilərinin peşə bayramı günüdür. Ölkəmizdə ədliyyə orqanları davamlı inkişaf və müasirləşmə yolundadır. Struktur, hüquq sisteminin vacib bir hissəsi kimi qanunun aliliyinin və insan hüquqlarının qorunmasında mühüm rol oynayır. Dövlətə və xalqa 103 ildir ki, şərəflə xidmət edir. Bundan sonraki mərhələdə isə qarşıda duran hədəflər nələrdir? Bu barədə əməkdaşımız Nuray Mustafanın reportajında. Ölkəmizdə digər sahələrdə olduğu kimi, məhkəmə hüquq sistemində də islahatlar uğurla davam etdirilir. Prezident İlham Əliyevin 2019-cu ildə imzaladığı fərman ədliyyə sahəsində mühüm yol xəritəsi hesab olunur. Bu fərmanın icrası ilə bağlı isə kompleks qanunvericilik və praktiki tədbirlər görülür. Yeni regional inzibati və kommersiya məhkəmələri təsis edilir, vahid məhkəmə təcrübəsinin formalaşdırılması üçün işləy mexanizmlər yaradılır. İnfrastrukturun müasirləşdirilməsi məqsədi ilə yeni məhkəmə bina və komplekslər inşa olunur.
olunub. Təkcə cari il ərzində Suraxanı rayon məhkəməsi, Sumqayıt və Masallı məhkəmə kompleksləri istifadəyə verilib. Ədliyyə orqanlarının işinin əlaqələndirilməsi məqsədi ilə Qarabağ Regional Ədliyyə İdarəsi yaradılıb. Informasiya kommunikasiya texnologiyaları ilə tam təchiz edilmişdir. İctimai və inzibati zonalar mövcuddur ki, bu da məhkəmə prosesləri, məhkəmə binalarında hakimlərin və məhkəmə işçilərinin tərəflərlə yalnız məhkəmə zallarında görüşməsinə, ünsiyyətdə olmasına imkan yaradır. Belə bir yaradılmış şərait ədalət mühakiməsinin səmərəliliyini artırır, vətəndaşların hüquqlarını tam və geniş təmin etməyə imkan verir. Vətəndaş müraciətlərinin vaxtında və dəqiq cavablandırılması, bu işdə şəffaflığı təmin etmək məqsədi ilə ədliyyə strukturunda ictimai komitə fəaliyyət göstərir. Komitə vətəndaşla qurum arasında körpü rolunu oynayır. Əvvəllər təkcə yönəlmişdiksə ancaq penitensiar xidmətə, bu gün artıq probasiya xidmətində, bu gün artıq hətta ekspertiza xidmətində biz məhkəmələrdə biz o ictimai iştirakçılığı yerinə yetirə bilirik. İctimai iştirakçılığı həm qanunvericilik buna artıq bazası var. Biz buna bir qanunvericilik əsasında bu işləri görə bilirik. 44 günü vətən müharibəsində də ədliyyə strukturu aktiv fəaliyyət göstərib. Vətən müharibəsində 100-ə yaxın ədliyyə strukturunda çalışan əməkdaş düşmənə elə səngərdən cavab verib. Onların arasında bir nəfər şəhid olub, eyni zamanda qazilər də var. Bununla yanaşı müharibə dövründə beynəlxalq sferada əməkdaşlıq genişləndirilib. Xüsusilə həmin həssas dövrdə dünya ictimaiyyətinin düzgün və dolğun məlumatlandırılması məqsədi ölkəmizin ədalətli mövqeyini təbliği və geniş yayılmasında əhəmiyyətli rol oynayır. 80-ə yaxın dövlətin ədliyyə nazirlərinə sıx əməkdaşlıq etdiyimiz nüfuzlu beynəlxalq təşkilatlara 450-yə yaxın məktublar ünvanlamışdır. Eyni zamanda BMT, Avropa Şurası və digər nüfuzlu təşkilatlar çərçivəsində keçirilmiş mötəbər forum və konfranslarda fəal iştirak edilərək bu barədə beynəlxalq ictimaiyyətə dolğun məlumat verilmişdir. Eyni zamanda il ərzində Ədliyyə Nazirliyinin beynəlxalq əməkdaşlığı genişləndirilərək bir sıra dövlətlərlə yeni sənədlər imzalanmışdır. Ölkəmizə qarşı hərbi cinayətlərin dünya ictimaiyyətinin diqqətinə çatdırılması, Ermənistanın beynəlxalq müstəvidə məsuliyyətə cəlb olunmasının təşviqi istiqamətində məqsədyönlü işlər həyata keçirmişik. Azərbaycan, ingilis və rus dillərində Qarabağ Azərbaycandır elektron məlumat platforması yaradılaraq daim zənginləşdirilmiş, müxtəlif saytlara inteqrasiyası təmin olunmuş, platformadan çox milli istifadəçi yararlanmışdır. Ədliyyə Nazirliyi 1970-ci ildən sabit fəaliyyət göstərir. Həmin dövrdə məhkəmə orqanlarına təşkilati rəhbərliyi həyata keçirib, əhaliyə hüquqi yardımı yaxşılaşdırıb, notariat fəaliyyətinin və məhkəmə ekspertizalarının aparılmasını təmin edib. Ümumili lider Heydər Əliyevin 2000-ci il sərəncamına əsasən təqvimin bugünkü günü ədliyyə işçilərinin peşə bayramı kimi təsdiq olunub. Prezident İlham Əliyev tərəfindən ədliyyə sisteminin müasirləşdirilməsi və müstəqil məhkəmə hakimiyyətinin daha da gücləndirilməsi üzrə çox mühüm həm nəzəri, həm də praktiki əhəmiyyət daşıyan əhatəli qərarlar verilib. Qarşıda duran əsas hədəf isə işğal nəticəsində ərazilərimizə, o cümlədən ədliyyə və məhkəmə orqanlarına dəymiş ziyanın dəqiqləşdirilməsi, onların fəaliyyətinin bərpası, müvafiq məhkəmələrin yaradılması ilə bağlı vəzifələr və digər konkret tədbirlər dayanır. Məhkəmə hüquq sistemi ölkəmizin hər tərəfli inkişafına uyğun təkmilləşir. Şəffaf Azərbaycan ədliyyəsi vətəndaş məmnunluğuna xidmət edir. Ədliyyə sistemi vətəndaşlarımızın hüquq və azadlıqlarının təminatçısıdır. Bütün dünyada haqq ədalət zəfər çalsın. Azərbaycan ədliyyəsi dövlətimizlə bərabər inkişaf edir. Ədliyyəsi olmayan məmləkətin tərəqqisi olmaz. Möhkəm ədliyyə və məhkəmə sistemi hüquqi dövlətin təməl daşıdır. Zəfərdən ilhamlanıb, dəmir yumruqdan güc alırıq. Elə bu şüarla da 103 il ədalət keşiyində duranlar bayramınız mübarək. Nuray Mustafa, Elbrus Musayev, Xəbərlər. Bugündən etibarən Şuşa şəhəri Dövlət Qurğu İdarəsi ASAN-ın mərkəzləşdirilmiş elektron sənəd dövriyyəsi proqramının tətbiqinə başlayıb. Proqram sənədlərin icrasında operativliyin və effektivliyin artması müvafiq dövlət qurumları ilə rabitənin möhkəmləndirilməsinə töhfə verəcək. Şuşa şəhəri Dövlət Qurğu İdarəsinin idarə heyətinin sədri Məftun Abbasov bildirib ki, Şuşa özünün intibah dövrünü yaşayır. Şəhərdə iri həcmli infrastruktur layihələri həyata keçirilir. Erməni işğalı zamanı dağıdılmış tarixi abidələr bərpa olunur. Qeyd edilib ki, bir çox yerli və xarici şirkət Şuşanın bərpasında iştirakdan qürur duyur. Amma bu işlərin operativ təşkili həm dövlət, həm də özəl şirkətlərlə sənəd dövriyyəsinin müasir formada təmin olunması vacib prioritetlərdən birinə çevrilib.
Bu baxımdan qeyd olunan sahədə böyük təcrübə qazanmış asan xidmətlə əməkdaşlıq vacib mərhələ kimi qiymətləndirilir. Vətən müharibəsindən sonra şəhid ailələri və qazilərin erməni terroruna zərər çəkənlərin sosial dəstəklə təminatı işləri davam etdirilir. Bakının Ramana qəsəbəsində şəhid ailələri və müharibə əlillərinə daha 50 mənzil verilib. Şəhid ailələri, müharibə əlilləri və digər həssas kateqoriyada olan şəxslərin mənzil məişət şəraitinin yaxşılaşdırılması istiqamətində tədbirlər davam etdirilir. Bu çərçivədə növbəti mənzillər təqdim edildi. 2021-ci il üzrə təhvil verilməsi planlaşdırılan 3000 mənzildən artıq 1900-ü şəhid ailələri və müharibə əlillərinə təqdim olunub. Bugün verilən 50 mənzil isə Ramana ərazisində yerləşir. Bu vaxta qədər isə 11100 şəhid ailəsi və müharibə əlinə mənzil, fərdi evin açarları təqdim olunub. 2020-ci ildə aparılan hərbi əməliyyatlar və vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailələri və bu hərbi əməliyyatlar və vətən müharibəsi zamanı əlillik qazanmış şəxslər 5 il ərzində 2021-2025-ci illərdə mərhələli şəkildə fərdi evlərlə və mənzillərlə təmin olunacaqlar. Bugünə qədər 5 yaşayış kompleksi açılmış və bu kateqoriyada olan şəxslərin istifadəsinə verilmişdir. Mənzil sahibi olanların içərisində vaxtı ilə kiraya yaşayan və ya xidmətdə olduğu ərazi üzrə məskunlaşanlar da var. 18 il xidmətdə oldum. Xidmət müddətində dövlətimiz sağ olsun müvəqqəti mənzil kiraya haqqından ödənilirdi. Yanvar ayında iki dəfə yaralandım və yanvar ayında ordu sıralarına ehtiyata buraxıldım. Qısa bir müddət ərzində bu cür şəraiti, bu cür ideal demək olar ki, evlərlə təmin olunmasına görə başda Ali Baş Komandanımız olmaqla bütün Azərbaycan xalqına dərin təşəkkür bildiririk. Zəfəri bizə bəxş edən qəhrəman şəhidlərimizin ailələrinə və qazilərimizə mənzillərin təqdim edilməsi bir daha onu göstərir ki, dövlət hər zaman bu kateqoriyada olan vətəndaşlara dəstəyini göstərir. Samir Oruc, Urfan Əliyev, Xəbərlər. 44 günlük vətən müharibəsi Azərbaycan xalqına zəfər sevincini bəxş etməklə yanaşı, xalqımızın qəhrəman oğullarını da bir daha öz xalqına tanıtdı. Bugün həmin oğullardan əslən Lirik rayonunun Camaşəhər kəndindən olan Azərbaycan Silahlı Qüvvələrinin giziri qəhrəman şəhid Rəşad Mikayılzadə haqqında danışacaq. Ötən il Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində könüllü əskər kimi iştirak edənlərdən biri də Rəşad Mikayılzadə idi. Əslən Lirikdən olan Rəşad, Füzulinin və Xocavəndin azad olunması uğrunda gedən döyüşlərdə vuruşub. Müharibənin bitməsinə demək olar ki, saatlar qalmış, şəhadət ucalıb. Tək mənim oğlum yox, burada bütün şəhidlərimiz Azərbaycanın doğuna qəhrəmanlarıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Belə bir qəhrəman oğlun anası olduğu üçün çox fəxr eləyirəm ki, belə bir oğlum olub. Allah bütün şəhidləri rəhmət eləsin, yerləri cənnət olsun. Dost, tanış, qohum, qonşu arasında böyük hörmət və sevgi qazanan Rəşad Mikayılzadə, xidmət etdiyi hərbi hissədə də komandirlərinin və əskər yoldaşlarının sevimlisi olub. Ailə üzvləri, dostları, tanışları onu hərbiçi kimi qəhrəman olması ilə yanaşı, həm də xeyirxah, sədaqətli və bir sözlə nəcib xüsusiyyətləri ilə xatırlayır. Şəhidlərimiz bizə güc verirdi. Hər bir şəhidimiz, biz şəhidin adını eşidəndə, şəhid biləndə bizim yumruğumuz daha da çox sıxılırdı, gücümüz daha da artırdı. Demək olar ki, hər bir şəhidin nəfəsi bizdə var və biz əbədi onları xatirəmizdə saxlamalıyıq. 25 yaşlı könüllü əskər Rəşad Mikayılzadə 9 noyabr 2020-ci ildə Şuşanın azad olunması uğrunda gedən döyüşlərdə komandirini xilas edərkən snayperlə açılan düşmən atəşi nəticəsində şəhid olub. Vətən müharibəsi qəhrəmanı ölümündən sonra döyüşdə fərqlənməyə görə, Xocavəndin azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilib. Vətənimizin müstəqilliyi, ərazi bütövlüyü və suverenliyi uğrunda canlarını fəda etmiş Rəşad və digər şəhidlərimizin əziz xatirələri hər zaman minnətdarlıq duyğusu ilə yad ediləcək. Rauf Məmmədov, Həmid Əhmədov, Xəbərlər. Haqqında danışacağımız növbəti qəhrəman digərlərindən fərqli olaraq 44 günlük vətən müharibəsində əlində silahla deyil, tibbi ləvazimatla qoşulub şanlı mübarizə. Vətən müharibəsinin 58 yaşlı qəhrəmanı şəhid Fəxrəddin Yaqubov. Təcili tibbi yardım stansiyasının sürücüsü olan qəhrəmanımız yaralılar və şəhidləri döyüş meydanından çıxaran zaman canını fəda eləyib. Şəhadətinin il dönümündə yaşadığı ünvanın qarşısında onun xatirə lövhəsi açılıb.
Çoxları əlinə silah alıb gənc yaşında atıldı səngərə. Qarabağın fatihi, şanlı mübarizənin döyüşçüsü olmaq üçün. O nə əskəri idi, nə də yaşı gənc idi. 58 yaşlı qəhrəman Fəxrəddin Yaqubov təcili tibbi yardım maşının sürücüsü kimi döyüş meydanında şəhadətə yüksəldi. Onun fədakarlığından yaşadığı ünvanın qarşısında xatirə lövhəsinin açılışında da danışıldı. Axırıncı dəfə keçən il bugünü, noyabrın 22-si. Saat 11-də əlaqə saxladıq, danışdıq. O mənimlə sevinə-sevinə danışırdı. Həm gəlməyinə az qalmışdı, iki günə bir dəfəlik gəlməli idi. Həm də çox sevinirdi, deyirdi ki, əsgərlərimizə yardım aparıram. Mən onunla fəxr edirəm. O ölümü ilə ölümsüzlüyə qovuşdu. Fəxrəddin Yaqubov 1962-ci ildə Qubadlı rayonunun Yusifbəyli kəndində anadan olub. Gənc yaşlarında torpağından didərgin düşən şəhidimiz hər zaman yenidən ata yurduna qayıtmağın xəyalı ilə yaşayıb. Bu arzu ilə sentyabrın 28-də döyüş meydanına könüllü yollanıb. Cəbrail, Füzuli, Qubadlı və Laçın istiqamətində gedən döyüşlər zamanı qazilərimizi və şəhidlərimizi döyüş meydanından çıxarıb. Noyabrın 22-sində son xidmətinə yollanıb. Şuşa azad ediləndən sonra evə gəlmişdi. Atama dedim ki, yenə gedəcək, sən ucu müharibə qurtardı. Dedi, bəli, gedəcəm. Dedim, nəyə gedirsən, artıq müharibə qurtarıbdır. Onun son sözü o oldu ki, öldü var, döndü yox. Yəni, şəhidlərimizi kimlər daşıyacaq deyə bir söz dedi. Son sözü oldu. Mənim babam vətən yolunda şəhid olub. Mən babamla xalq eləyəm. Hamımızın qalxamalıdır. Balaca Fəxrəddin də dediyi kimi, şəhid qəhrəmanımız Fəxrəddin Yaqubov indi təkcə ailəsinin deyil, həm də xalqın qəhrəmanıdır. Niftulla Məmmədli, Allahverdi Məmmədov, Vəfa Ağabalayeva, Xəbərlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Təhsil Nazirliyi peşə məktəbləri və kolleclərə daxil ola bilməyən şagirdlərə müraciət edib. Bildirilir ki, həmin şagirdlərin 10-cu sinifə qəbulu noyabrın 30-unda yekunlaşacaq. Qəbul şagirdlərin elektron yer dəyişməsi portalı vasitəsilə onlayn aparılır. Əlavə məlumat almaq və texniki dəstək üçün valideynlər yerli təhsil idarə etmə orqanlarına müraciət edə bilərlər. Milli mətbuatımızda xüsusi yeri və rolu olan Şərq Qapısı qəzetinin 100 illiyi münasibəti ilə tədbir keçirilib. Mətbuat Şurasının sədri Aflatun Amaşov bildirib ki, Şərq Qapısı qəzetinin maddi mənəvi dəstəyinin artırılaraq böyük tirajla Azərbaycanın digər bölgələrində oxunmağa Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Yubileylə əlaqədar Mətbuat Şurasının mükafatı Naxçıvan Muxtar Respublikasının Bakı şəhərindəki daimi nümayəndəliyinin rəhbəri Bəxtiyar Əskərova təqdim edilib. Çıxışlarda vurğulanıb ki, Şərq Qapısı 1990-93-cü illərdə Naxçıvanda geniş vüsət alan Milli Müstəqillik Hərəkatının mətbu bayraqdarı olub. Biz müxtəlif qəzetlərinin yubileylərini keçirməklə eyni zamanda mətbuat tariximizə biz nəzər yetirmiş oluruq ki, Azərbaycan mətbuat tarixi xalqımızın inkişafında hansı tövbələri verib. Şərq Qapısı artıq 100 ildir ki, fəaliyyət göstərir. Bu qəzet nəinki Naxçıvan Muxtar Respublikasının, Naxçıvanların, eləcə də bütün Azərbaycanın salnaməsinə çevrilib. Ulu öndərimiz qəzetin fəaliyyəti ilə çox yaxından maraqlanırdı və onun inkişafı naminə böyük işlər görürdü. Təbiidir ki, bugün Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin ölkəmizdə mətbuatın inkişafı sayəsində həyata keçirdiyi tədbirləri biz mütləq vurğulamalıyıq. Bu tədbirlər Şərq Qapısı qəzetində də əhatə etməkdədir. Azərbaycanda ilk dəfə uşaq hüquqları hakatonu keçirilib. Hakatonun məqsədi bu sahə ilə bağlı maarifləndirməni həyata keçirmək, mövcud problemlərin innovativ həllini təşviq etmək, həmçinin hakaton iştirakçılarına komandada işləyərək son texnologiyalar və yenilikləri sınaqdan keçirmək imkanı yaratmaqdır. Təhsil, sağlamlıq, zorakılıqdan müdafiə, ailədə yaşamaq və tərbiyə almaq hüququ. Uşaqların bu istiqamətdə hüquqlarının təşviqi və müdafiəsinin təmin edilməsi prioritet məsələlərdəndir. Uşaq hüquqları hakatonunun iştirakçıları məhz bu problemlərin innovativ həllinə dair ideyalarını təqdim etdilər. İştirakım çox gözəl oldu. Burada yeni dostlar tapdım, yeni kollektivə qoşuldum. Biz 5 nəfərdən ibarət idi. Komandamızın adı Zəfər qrupu idi, 18 nömrəli komanda. Mövzumuz uşaqların təhsil hüququ. Hər zaman uşaq hüquqları mənim marağımı cəlb etmişdir və mən istəyərdim ki, uşaqların adından məsələ biz uşaqlar olaraq uşaqların hüquqlarını müdafiə edək. Mənim üçün bu çox qürur verici bir hissdir. Mən həqiqətən çox sevinirəm ki, həm hakatonun qalibi oldu. Mən burada bütün hakatonun iştirakçılarını təbrik edirəm.
Komandamız 8-ci komanda, logomuz personal, mövzumuz şəxsi inkişaf hüququ idi və 2-ci yerə çıxdıq. Təqdimatın ilk öncəsində komanda üzvləri hakatona qatılmazdan əvvəl hakaton barədə necə məlumat aldıqları barədə danışdılar və bunun nə qədər aktual bir problem olduğunu anlatdılar. Paytaxt və regionları təmsil edən 10-16 yaş arası məktəblilərin iştirak etdiyi hakaton Ümumdünya Uşaqlar Gününə həsr olunub. Tədbirə hazırlıq çərçivəsində ölkənin müxtəlif regionlarında 300-dən yuxarı şagird arasında seçim aparıldı, 18 komanda formalaşdırıldı. Təhsil Nazirliyi düşünür ki, bu tip layihələr, bu tip müsabiqələrin keçirilməsi şagirdlərin peşəkar inkişafı baxımından çox əhəmiyyətlidir. Onlar məktəb mühitində əldə etdikləri bilikləri və bacarıqları burada real həyatda tətbiq edə bilirlər, təkmilləşdirə bilir. Hakatonun keçirilməsində məqsəd uşaqların problemlərini onların dili ilə diqqət çəkməkdir. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova vurğuladı ki, uşaqların hüquqlarının qorunması və yerinə yetirilməsinin təminatlarının yaradılması istiqamətində vacib addımlar atılır. Çoxsaylı dövlət proqramları və fəaliyyət planları icra olunub. Bu proses, bu layihə davamlı olacaqdır. Bu özü-özlüyündə mövcud uşaq hüquqlarının reallaşdırılması prosesində ki olan problemlərin innovativ həllərinin tapılmasına uşaqların özlərini cəlb etmək məqsədi daşıyır. Xüsusilə də onların bu həll axtarışı prosesində komanda ilə işləmək qabiliyyətinin formalaşması, liderlik qabiliyyətinin formalaşması, onların hüquqlarının yerinə yetirilməsi işinə dövlət orqanlarını daha çevik, daha operativ cəlb etmək baxımından olan çağırışlara cavablarıdır. Onu da deyək ki, Təhsil Nazirliyi, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, UNICEF və Regional İnkişaf İctimai Birliyinin təşkilatçılığı ilə Azərbaycanda ilk dəfə baş tutan hakaton iştirakçıları maraq dairələri və potensialları nəzərə alınaraq uşaq hüquqları, kodlaşdırma, biznes və idarə etmə təlimlərinə cəlb olunublar. İştirakçıların təqdim etdiyi 18 layihə münsiflər tərəfindən qiymətləndirilib və ilk 3 qalib komanda mükafatlandırılıb. Sədaqət Süleyman, Zaur Bayramov, Xəbərlər. Dünyada indiyədək yeni növ koronavirus aşkarlanan insanların sayı 258 milyonu keçib. Rəsmi statistikaya əsasən yoluxanların 5 milyon 171 mindən çoxu bu infeksiyanın qurbanı olub. Avstriyada ölkə boyu karantin, Çexiya və Slovakiyada isə peyvənd olunmamış şəxslər üçün məhdudiyyətlər qüvvəyə minib. Avstriyada koronavirusa yoluxmaların kəskin şəkildə artması ilə əlaqədar bugündən etibarən karantin qüvvəyə minib. Sadəcə 4-cü qapanmaya pandemiyanın 4-cü dalğası səbəb olub. Məqsəd, səhiyyə sisteminin çökməsinin qarşısını almaqdır. Karantin tədbirləri ictimai həyatın bütün sahələrini əhatə edir. Mədəniyyət məkanları, ticarət mərkəzləri, otellər, gözəllik salonları fəaliyyətini dayandırır, milad yarmarkaları bağlanır. İctimai yaşayış müəssisələri yalnız çatdırılma xidməti göstərə bilər. Sakinlər yalnız işə, dərsə, gəzintiyə getmək və ərzaq məhsulları almaq üçün evlərini tərk edə bilərlər. Bütün qapalı məkanlarda ciddi maska rejimi tətbiq olunur. Məhdudiyyətlərin dekabrın 13-də başa çatacağı gözlənilir. Çexiyada isə epidemioloji vəziyyətin kəskin şəkildə pisləşməsi və səhiyyə sisteminin yükünün artması səbəbindən qismən məhdudiyyətlər tətbiq olunur. Bugündən etibarən ictimai yaşayış müəssisələri, muzey və digər ictimai məkanlar yalnız peyvənd olunmuş və ya xəstəliyi keçirmiş şəxslər üçün açıq olacaq. Bununla yanaşı şagirdlər, idarə və müəssisələrin əməkdaşları mütəmadi olaraq testdən keçməlidirlər. Məhdudiyyətlərin 2022-ci il fevralın sonuna dək davam edəcəyi gözlənilir. Analoji addımı Slovakiyada atıb. Xəstəxanalarda COVID xəstələrinin sayı kəskin şəkildə artdığından vaksin vurdurmamış şəxslərlə bağlı məhdudiyyətlər güvrənilir. Bugündən etibarən peyvənd olunmamış vətəndaşlar ticarət mərkəzləri və ilkin tələbat malları satılmayan mağazalara, eləcə də ictimai tədbirlərə buraxılmayacaqlar. Fərda Abbasova, Xəbərlər. Hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının efirindən ATV xəbərin saat 16 olan buraxılışını izlədi. Sağ olun, salamat qalın.